Ən böyük qiymət Azərbaycan xalqı tərəfindən verilən qiymətdir. Bu yaxınlarda aparılan sorğuya əsasən demək olar ki, əhalinin mütləq əksəriyyəti Azərbaycan rəhbərliyini, bizim apardığımız siyasəti bir mənalı şəkildə dəstəkləyir. Kifayət qədər istifadə olunmayan rezervlər var və bu rezervləri biz aşkar etməliyik, elə etməliyik ki, Azərbaycanın hər bir sahəsi şəffaf olsun və ən yüksək standartlara cavab etsin. Əlbəttə ki, bu məqsədə nail olmaq üçün korrupsiya, rüşvətxorluğa qarşı amansız mübarizə aparılmalıdır. Hesab edirəm ki, hal-hazırda bu mübarizə tam bizi qane edə bilməz. Çünki biz bilirik ki, korrupsiya halları iç müşadalıdır. Təkcə Azərbaycanda yox, bütün MDB məkanında. Yəni, bu bizim keçmişdən qalan acı mirasımızdır. Ancaq biz xoşa gəlməz hallara qarşı mübarizə aparmalıyıq. Və təkcə hüquq mübarizə orqanları yox, bütün aidiyyəti qurumlar və o cümlədən vətəndaşlar. Və mən dəfələrlə demişəm ki, ictimai nəzarət daha da güclü olmalıdır. Hər bir yerdə, hər bir bölgədə, Bakının hər bir yerində əgər hansısa qanunsuzluq baş verirsə, aidiyyəti orqanlar bunu aşkar etməli və bu qanunsuzluğa yol açan vətəndaşları, insanları məsuliyyətə cəlb etməlidir. Vətəndaşlar da öz növbəsində məlumat verməlidirlər. İctimai nəzarət baxımından daha da fəal olmalıdırlar ki, biz islahatları aparaq və ölkəmizin qüdrətini artıraq.